Suriyanın Xazake şəhərdəki YPG PKK terrorluq təşkilatının kontrolluqa asıdgi o lagırda 2000 ətrapıda Uyğur ayalarının tutup turulu atqanlıqı və bu ayalarının Xitayğa qaytırılışı üçün təyarlı xizmətlərinin qılınıb atqanlıqı məlum olmaqda. Asiya xəbər torunun xəbər qilişçi, YPG PKK terrorluq təşkilatı Deir-Zorda Daiş terrorluq təşkilatı bilən bolğan toqunuşdan qaçqa buxurala və təslim bolğan Uyğur Daiş əzalarının ailəsini Muşi lagırğa apağan. Təxminən 2000 ətrafında ərləri ölgən ayalarının köpəncisinin ballırnamı bar ikənliki məlum olmaqda. Bu ayaqda bayanat ilan qılğan Şərqi Türkistan Uçur Mərkizinin rəisi Abdücəli Qarqaş mundaq dedi. Uyğur ayalla və ballanın Xitayğa qaytırılışını küçük eybləyimiz. Məsum balla və ayalla xalqaradiki qarı küşlərinin uyullarının qurbanı qılınması lazım. Ula hətta özlərindən bu yəyə qandaq gelib qalğanlıqını bilməkdir. Ula qaytırılsa, türmələgə taşınışı və dəbsənçilikə uçuruşu mümkün. Biz xalqara cəmiyyətini, sükütünü buzuşqı çakırmız. Microsoft şirkəti Xitayının MCS Lab detalını Uyğur və başqa müsəlmanları bastırışqa işlətkənliki səbəbli sallıq məlumat ambarını internetin ücürvətdi. New York vaxt gezinin xəbər qilişçə, Xitayının Shangang və Guangxi texnika şirkətləri Microsoft'nın sallıq məlumat ambarı arqılıq Xitayının Uyğurlarını kontrol qilişiqə yardan bərgən. Microsoft bu sistemin ilmi tədqiqat üçün yasab çıxırılğanlıqını bildirdi və internet doğrudan ücürvətdi. Xitayğa iqlik hüquq davası qılıb atqan Tayvan Amerikaya yenidən qoral seçiliş təklifi sunni. Xitayğa iqlik hüququ davası qılıb atqan, lakin xalqarada müstəqillik dövlət deyib qarıldığan Tayvan Amerikaya tanka soqar və tövən boşluqdakı müdafiə sistemisi qatarlıq qorallarını seçiliş təklifi sunni. Yaqında muyan sodu urişi səbəbli yerikləşib atqan Amerika-Xitay münasibəti bunun bilan texniki keskinləşidi. Amerika hükümeti Türkiye'nin Rusya ile imzalanan S-400 gelişimini əməldən qaldırış üçün 2 ay mühlet verdi. Amerika tarafqullarının haberleri ve 5 burcaklik bina mənbəllərdə məlum buluşca, Amerika Türkiye'nin Rusya ile imzalanan S-400 gelişimini əməldən qaldırış üçün 31. iyonqıcı vaxt bəygən. Yeni bir tərəfdən, Rusya Müdafiə Sanayiti Şirkəti Rostec'nin başlığı Türkiye haqqında mühim söz qıldı. O, şikayetçide S-400'lerini Türkiye'ye tapışırışına başlaydıqanlıqını bildirdi. Amerika Prezidenti Donald Trump, eğer Meksika ile kilişim hasıl kılalmasa, Meksika'nın düşenme gününden başlayıp 5%'lik tamojdan bici töyleşini başlaydıqanlıqını bildirdi. Amerika'nın köşmeler siyasi haqqıda demokratlığa xitap kılgan Trump, demokratlar köşmeler kanuni layihesi haqqıda işkandaq bir icabi ve konkret iş kılmadı dedi.